Azərbaycan klubları arasında sərbəst və Yunan-Roma güləşi üzrə gənc olimpiyaçılar kuboku yarışları keçirilib. Yarışda 12 dərəcəsi üzrə 2000-2001-ci il təvəllüdlü yeni yetmə idmançılar qüvvələrini sınayıb. Yarışların keçirilməsində məqsəd perspektivli idmançıların aşkarlanması, klub məşqçilərinin işini qiymətləndirilməsidir. Bu tədbirləri ki, bu günlərim burada Tofiq Bahramov zalında keçirilir. Federasyon, Azərbaycan Güləş Federasyonunun planlarındadır ki, bundan bu yana gələcəkdə çoxdan uşaqlara yani baxılar və bunlara çox diqqət aparırlar ki, Azərbaycanın güləşdə gələcəkdə bu çox güclü olar. Ona görə biz bu kiçik siniflərdən, kiçik yaşlardan bu yarışları başlayırıq və bu günəmiz ki, bu yarışlar burada keçirilir. Bunların aralarından yaxşı güləşçilər və yaxşı o uşaqlar ki, vardılar, onlar seçiləcəklər. Bunlar Azərbaycan Güləş Federasyonunun tərəfindən zaborlar buraya təşkil tapacaq ki, bunlar gələlər və yaxşı güclü məşqçilərin gözünün altı ilə yani onları da orada tədbir keçirilər və bu tədbirlər gələcəkdə çox olacaqdır Azərbaycanda. Yarışda bir sayılı nümayəndəlikdə fəaliyyət göstərən Xosrov Cəfərov, Azəri, Müşfiq Əbad, Nardaran, Cəngi, Pirallahı, Höfsan, Bakı, Həyat, Xəzri və Şurabat Güləş klubları ilə yanaşı əlavə komandalarda iştirak edib. İlk üç yeri tutan komandalar Azərbaycan Güləş Federasiyasının diplomu, kubuk və hədiyələr ilə mükafatlandırılıb.